Bizim ordunun canavarlardı. İsmailov tamam, Cevrailov şüphan. Elə bilirdim ki, ölərəm sənsiz. Mən ölə bilmirəm, mən bağışlayam. Bu da Cəbrail'in mışqasıdır, mışqası. Bağılmışı. Orada Cəbrail'dir. Aldın Cəbrail'i. Axı, sən bilirdin, mən sənsiz yaşayam. Ancaq kızım, yaşayam. Azərbaycan ordusu hal-hazırda düşmənin hərbi mövqelərindən ateşler, zərbələr indirir və bu zərbələr nəticəsində düşmənin bir çox hərbi texnikaları sıradan çıxır. Bu erməni faşizminin növbəti təzahürüdür.